Mən Bayramov Şahan Xansuyanoğlu, Azərbaycan Respublikası vətəndaşıyam, Sumqayıt şəhərində yaşayıram. 2 idman növü ilə məşğul olmuşam, sambo üzrə idman ustasıyam. 1992-ci ildə Qarabağ uğrunda gedən döyüşlərdə iştirak eləmişəm. Bu ilin avqust ayının 27-sində yaşadığım binanın qabağında alış-veriş eləyərkən bir nəfər mülki formada bir nəfər mənə yaxınlaşıb, bəs mənə qırağa çəkib, ondan sonra bilmişəm ki, bu kiçik əməliyyat müvəkkili Ramin İbrahimovdur. Demək, o qırağa çəkəndən sonra qonşuların gözünün qabağında. Ondan da başqa 4-5 nəfər adam yaxınlaşıb mənə ki, bəs sən bizlə getməlisən. Mən bunların mənə müraciətlərindən bildim ki, bunlar polislərdir. Bəs dedim, nə olub? Dilər, gedək biləcəksən. Getdik demək, Sumqayıt şəhər polis idarəsinə, maşında gedəndə mənim qoluma qandal vurdular. Apardılar şəhər polis idarəsinə. Orada öz otaqlarına saldılar. 7-8 nəfər idilər. Dedilər ki, Şahan, bəs sən əvvəl məhkumluğun olub, bəs sən getməlisən təzədən türməyə, Suroka, yəni belə desək. Dedim ki, bəs nə olub, nəyə görə? Dedi ki, hər şey yox, getməlisən. Bəs ya narkotiklə, ya 234-ün 1-ci maddəsinə, ya silahla, ya da 234-ün 4-cüsü ilə getməlisən, külli miqdarla. Bəs mən bunlara dedim ki, nəyə görə axı mənim məhkumluğum olub, məhkumluğumu da ödəmişəm, vaxtından da əvvəl silah olduğuma görə buraxılmışam Nizami rayon məhkəməsinin qərarı ilə. Bəs bu nədir? Oradan da apardılar mənim 3-cü polis idarəsinə. Birini telefonla çağırıblar, birini də çöldən çağırıblar. Bəs hal şahidi olanın yanında deyirlər ki, Şahan, bu tiryəkdir, bu tiryəklə səni göndərəcək 234-ün biri ilə. Arxayın ol, sənə heç bir yükləmə başqa olmayacaq bundan artıq. Əgər yox, bununla razılaşmasan, səni külli miqdarla göndərəcək, gedəcəksən. Gətiriblər mənə Sumqayıt polis idarəsinin müvəqqəti saxlama kamerasına. Sabahsı gün çıxardıblar, aparıblar Sumqayıt şəhər məhkəməsinə. İlqar Məmmədovun hakimliyi ilə keçən məhkəmədə. Demək, onları da dinləyib. Hakim mənim də sözlərimi dinləyib. Sonra mənə orada, məsələn, prosesdə deyib ki, mən belə haqsızlığa qol qoya bilmərəm. Mənə oradan məhkəmə zalından buraxıb. Gətiriblər mənə təzədən Sumqayıt polis idarəsinə. Müstəntiq mənə deyib ki, çox güman ki, sənə prokuror protest verəcək. Demişəm, baxın, nəyə görə də? Bu nədir? Apardınız, hakim də tutmadı. Mənə nəyə görə tutmaq istəyirsiniz? Bilmirəm, mənə belə gəlib, təhqiqatdan materiallar belə gəlib. Mən də işi bundan aparıram. Mənə desinlər dayandır, mən də dayandırım. Nəsə oradan buraxdılar, gəldim evə. Bir həftə sonra zəng elədilər ki, gəl bəs Sumqayıt şəhər apellyasiya məhkəməsinə. Buradan gedmişəm apellyasiya məhkəməsinə. Orada da İlham müəllimin hakimliyinə keçib məhkəmə. Orada da İlham müəllim məni tutmayıb və orada prokuraturanın protesti vəsadəti təmin olunmayıb və deyib ki, bu bir daha vəsadət qaldırıla bilməz. Ondan da sonra mən arxayın gəlmişəm evimə. Sonra mənə müstəntiq zəng eləyib, məndən əlaqə telefonu götürmüşdü. Zəng eləyib, deyir ki, bəs Şahan, gəl polis idarəsinə. Gedmişəm, deyir ki, bəs sənə polis nəzarəti seçilib, İctimai Təhlükəsizlik şöbəsinə. Bəs gedib 2-ci, 5-ci gün gedib qol çəkəcəksən 3-cü bölmədə. 1-2 ay keçəndən sonra təzədən mənə müstəntiq zəng eləyib ki, gəl, bəs sənə istintaq işin bağlanır, gəl ona qol çək. Demişəm ki, bu nədir, nə bağlanır? Deyir ki, sənin işi bağlayıb verir məhkəməyə. Deyirəm ki, necə məhkəmə? Bəs bu polis nəzarəti ilə qurtarmadı. Dedilər ki, yox, məhkəmə ilə. Mənim əlimdə deyil, bunu bağlamaq. O məhkəmə, bu məhkəmə, qardaş, mənə aparırlar. Bəs hazırlıq məhkəməsi də olub. İndi ayın 5-i açılış məhkəməsidir, polisləri gətirəcəklər, orada hal şahidlərini gətirəcəklər. Mən bu müraciəti cənab prezidentimizə eləyirəm. Daxili İşlər Nazirliyinə eləyirəm, Ədliyyə Nazirliyinə eləyirəm, adiyyəti qurumlara eləyirəm ki, bu haqsızlıq nəyə lazım? Cinayətkar varsa cəza da olmalıdır, ancaq cinayət olan yerdə olmalıdır. Mən 2013-də buraxılmışam azadlığa, ondan da sonra heç bir cinayət əməlində mən iştirak eləməmişəm, heç bir cinayət əməli ilə məni təqsirləndirməyiblər. Sən gəl, heç nədən götür günən mənə həyətin qabağından apar günən ki, bəs sən getməlisən Suroka. Nəyə görə? Kim mənə cavab verəcək? Mənim 72 yaşında anam var. İkimiz ana-bala yaşayırıq evdə. Bunun axırı hara gedib çıxacaq ki? Nə deməkdir ki bu? Biz Qarabağ döyüşçüsü kimi, mən bugünkü gündə də vətənimin çağırışına hazıram. İstənilən vaxtda, istənilən anda o çağırışa getməyə hazıram. Dövlətimizin, torpağı, vətənimizin torpaqlarında gedən döyüşlərdə iştirak etməyə hazıram. Nəinki burada 2-3 nəfər polisin,
şəri ilə, böhtanla mən eləmədiyim günaha görə cəza alıb yenidən məhbus, məhkum həyatı yaşamağa.